yoktu lan. 350 Mısır'da et veririm sana şu an. 350 Mısır'da maketi aksi yoktu. Hoca. 450'yi de sık etkisi ama o. 350 Mısır'da et veririm sana şu an. Çok ayır var. 450-350 et veririm sana şu an. Aksi. Bunun açısı mıydı bunu? Komplek 1.350 Mısır'da et veririm. 1.350 Mısır'da. Yine 150 de bu. Firması yaxşı. Bu neçəsən? 1.450. 1.450 bu batareyada çitdənməsə? Hə. 1.450 mənə görəsə mənə. Like-lar da basasa, abunə olasalar. Sağ olasalar. Telefon nömrünə mə aytdırsan şurada. 91-dən 273. 91-dən 273. 27-28. 27-28. Yəldar. Yıldara havarlaşıyor resler. Hani gitti.